Salam, hər vaxtınız xeyir olsun, dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsində mərkəzi prospekt yolun yaxın bir məsafəsində gözəl belə bir həyət evi çıxıb satışdadır. Evimiz ümumi 3 sot torpaqda tikilibdir. Sənədi, kupçadı, tam mülkiyyətdir. Bu evin özünə məxsus olan yoludur. Hörmətli izləyicilərimiz, indi biz daxil oluq evin həyətinə dərir bir gözəl dizaynə malik olan evimizdir. Bu evimizin həyət yanı yəni sahəsidir. Həyətində gördüyünüz kimi addəlinə ayaq yolusu var. Burada əl yumaq üçün moykasıdır. Bu evin kombi aparatı və bütün utqa yerləşdirilir babla bu ayaq yolusu gördüyünüz kimi Evim həyatımda besetkəsi var. İstirahət etmək üçün belə bir sətfə yerə nəzərdə tutulub. Besetkanın tavanıdı bu. Əziz izləyicilərimiz. Buradan isə evin yan hissəsinə girişdir. İndi biz onu çəkib sizə də təqdim edəcəyik. Evimizin xarici görünüşün təqdim edək bu gün izləyin. Bu evin xarici görünüşüdür. Çox gözəl, səliqəli bir evdir. Mərtəbələr arası monolit betondur. Tam olaraq qoşa daşdır. Sənədləri kupçadır tam mülkiyyətdir. Biz indi evin yanına və arxa hissəyə keçək. Bunu bizləyə bilərsiniz. Ev göz üçün tikilmiş evdir, sahibindən çıxıb satışa. Bu evimizin arxa hissəsidir. Evin yanına, arxasına rahat şəkildə keçib qurulmaq olur. Bu evin yan hissəsidir. Evin podvalı. Hörmətli izləcilər, gördüyünüz kimi belə bir səliqəli podvalı var. Podvalı qop qurudur. Nəmişli, rütbətdə olmayan bir yerdir bura. Əlavə ayın oyunlarınızı yığa biləcək bir yerdir. Və indi biz keçək evə. Baxın, tanıış olaq, izləyə bilərsiniz. Dəhlizlərimiz, biz hazırda evin dəhlizindəyik. Gördüyünüz kimi belə bir gözəl, təmirli bir evimizdir. İkinci mərtəbəyə çıxan pilləkənimizdir. Burda belə bir gardırobu var. Frəxaranın altında kladovkaçı var. Evimiz də 4 otaqdan ibarətdir. 1-ci mərtəbədə qonaq otağı, mətbəx və bir hamam otağı yerləşir. Biz indi ilk öncə başlayaq qonaq otağımızdan. Belə bir gözəl dizayna malik qonaq otağımız var. Burada divarda, twist da twistin vardaa aktif istinat için Konu üzerinde tutulur. tavan adı. Bu evdə mətbəximiz yerləşir. Bu evin mətbəxidir. Geniş bir mətbəxi var. Hər bir otağa günəş şüası tam rahatlıqla düşür. Mətbəxinin tavanını da çəkək sizə təqdim edək. Bu da hesab bizim hamam otağımızdır. Hamam otağı istipolla yığılıb. Tavanı da. Ev mərkəzi prospekt yolunun lap yaxın məsafəsində yerləşir. Ətrafı tam olaraq yaşayış massividir. Məktəb, bağça, ticarət mərkəzi evin yaxınlığında yerləşir. Biz indi hörmətli zərcərlərimiz çıxırıq ikinci mərtəbiyə, otaqlarla tanış olaq. Buyuruq bizə bilərsiniz. Bu ikinci mərtəbəmizin Piləkən qəfəsidir. Piləkən qəfəsinin tavanıdır. Videomuzu bəyənməyi, kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun ki, hər bir yeni videolarımızı görə biləsiniz. İkinci mərtəbəmizin dəhlizidir bu. Dəhlizin tavanıdır. Gördüyünüz kimi, ikinci mərtəbədə 3 yataq otağı var və bir hamam otağı yerləşir. Bu ikinci mərtəbəmizdə yerləşən bir yataq otağıdır. Bu isə ikinci bir yataq otağıdır geniş bir otaqları var. Evin təmiri zamanı, hörmətli izləcilərimiz, yüksək keyfiyyətli materiallardan istifadə olunub. Yataq otağının tavanıdır bu. Bu isə bizim üçüncü bir yataq otağımızda. Bu evdə ikinci mərtəbədə yerləşən hamam otağımızdır. Hamam otağının tavanıdır. Və ikinci mərtəbədə dəhlizimizdir bu da. Hörmətli izləcilərimiz, buradan da evin balkonu budur. Gördüyünüz kimi geniş birə bir balkonu var. Evin həyətan sahəsidir. Həyətə bir 4-5 maşın tam rahat şəkildə yerləşir. Nömrəmizi xatırladaq: 050 704 98 80. Digər bir nömrəmiz də var: 070 560 48 40. WhatsAppımız aktivdir. Bizdən üçün təşəkkür edirik.